bir paltar kalmadı elimizde, bir teken kalmadı. Onun için getirip çay içtim. Kalmadı. Bir ay ben necə eləyim ki, taxıl alam, tövləti kim, mal alam, yoxsa bu uşaqlarıma çörək alam, neyini alam? Taxıl biçən kombayn da bu, oradan getireceğim. Mənim o kadar zapçasım yok, o kadar əmlakım yok ki, çeyliyim. Bunun bir kənd yığılsa, durulsa bilməz ayaq o kombayndı. Şabranın yaşıllığını məhv edən yanğın kəndlərin də əlində ovucundakıları külə döndərib. Yanan, zərər görmüş evlər, malqara, əkin sahələri, ot tayaları Şabran evlərinin bərəkətini aparıb. Sakinlər danışır ki, malları ilə birgə gəlir yerlərini də itiriblər. Yanğın vaxtı yazdık, tələb elədik. Uşaqlar getdi dalacaq, yanğın söndürən gəldi. Ancaq yanğın söndürən də gələndə dedi ki, sumuz yoxdur, işıqlar yoxdur. Bizə su vurmurlar, sumuz yoxdur. Gəldi deyəndə saatlarla orada, bunlar da hamısı yandı. Sonradan onlara su gəldi. Su gələndən sonra bircə dənə evlərimizi qorudular ki, evimiz yanmasın. Qonşu kənddə idi, bizə də həmin yerdən girdi. Qabağın alan olsaydı bu kəndə, bu meşə idarəsinə, meşə təsərrüfatına bir qram da bir qram ziyan deyilmişdi. Hamısı va oradan gəldi. Tövlələrim yanıb, iki dənə tövləm yanıb. Nəvəş yanıb. De, nəvəş yanıb, 8 dənə poşka, 800. Poşka nə qədər açıq. Hamısı yandı. Çox cücəm öldü. Qazım, ördəgim, nə bilim, loşum, gedib yoxdur. Burada nə ki ot var, hamısı getdi, qalmadı. Nə qədər krediti girmişdi, məsələn, bu təzə evimiz üçün, məsələn, hamısı krediti götürmüşdü, hamısı yandı. Allah özü, nə bilim, mən hökumət köməklik eləsəydi daha gözəl olardı. Heç hamısı kasib adamdı, heç yerdən gəlir yox. Bir pensiyaya bağlıdır, o da ki, kredit götürüb qalıb, xeylə qalıb. Qış üçün tədarük etdiyi taxılı yanan Söhbə İsmailova, taxıl zəmlərini biçən kombayni yararsız hala düşən Bikət Muradov və digər kənd sakinləri dövlətin zərəri qarşılamalı olduğunu deyir. Kənd icra nümayəndəlikləri yanğın nəticəsində zərər görmüş təsərrüfatları siyahıya alıb, lakin əhaliyə nə vaxt və hansı miqdarda kompensasiya ödəniləcəyi deyilmir. Ancaq maldarlıqla məşğul oluruq, o da daha otumuz yanıb, taxılımız yanıb. Mallarımız da yanıb. İndi hacımıza kömək eləsinlər, tövləmi dikim, taxılımı. Axır mənə yardım eləsinlər ki, ya bir yerdə bir iş qoysun, uşağımın bircəsi işləsin, ya pensiya versin, ya sosial versin. Axır nəsə bir yerdən də bir manat mən bulalmıram. 10 nəfərin iyini saxlayıb. Avqustun 15-də Şabranın Xərfələr kəndinin əkin sahəsində başlayan yanğın tezliklə Quba, Qəbələ, Xaçma, Siyəzən meşələrinə də yayılıb. Fövqəladə Hallar Nazirliyinin son açıqlamasına görə şimal bölgəsində təxminən 5000 hektar ərazi yanıb. Rəsmi qurumlar yanğının insanların ehtiyatsızlığından baş verdiyini deyib. Kəndin yaşıldığı yanğının boz izlərinə qarışıb. Közərən tüstülər yenidən oda çevrilməsinlər deyə indi kənd sakinləri keşik çəkirlər.